Bu kremin özəlliyi nədədir? Çox gözəl ağrı kəsicidir. Məsəl üçün, işdən yorğun gəlmişik, ayaqların yorğunluğunu çox gözəl götürür. İnsan neçə saat ayaq üstə qalar? Bəli, varikoz genişlənmələrə çox gözəl yaxşı təsir eləyir. Və eyni zamanda osteoxondrozda, artrozlarda, revmatoid artritlərdə çox yaxşı təsiri var. Bilirsiniz necə? Məsəl üçün, revmatoid artritlərdə var ki, mazlar, ondan istifadə edəndə ağrı azalır və yaxud da ağrı tamamilə keçmir. Və yaxud da nə qədər gərək bunu uzun müddətli çəkəsən və yaxud ağrı kəsicilərdən istifadə edəsən. Bu o qədər möcüzəvi bir kremdir ki, ağrı kəsici istifadə etmədən belə həmin ağrı, mən hətta sinir ağrısı, onurğada yırtıq olanda, protruziyalar olanda biz bu yağdan istifadəsini veririk, bu məlhəmlə də deyək, istifadəsini veririk, 2 günə inanın ki, təsiri var. Mən hətta bunu təcrübəmdə necə rastlaşmışdım, bir yığıncaq idi, getmişdik. Mən həmin adama verməmişdim sözün açığı bu məlhəmi də. Xanımın ayağı ağrıyırdı, ev yiyəsinin ayağı ağrıyırdı. Vermişdim ki, o istifadə etsin. Bir dəfə istifadə ilə çox gözəl təsir almışdı. Halbuki o adama demişdik ki, qırdaq xilməsi var, ağrıları ona görə bir çox proseslərdən keçmişdi, amma effekti olmadı. Və bunun da bir qohumu var, gəlmişdi ora qonaq. Revmatoid artrit neçə illərdir. Və o digər bir tanınmış şəxsin yanında olmuşdu. Düzdür, bu məlhəmi vermişdi, necə vermişdi? Orada çilədağ bitkisinin digər yağda hazırlanmış məlhəmini vermişdi. Burada ilan yağının onunla elə bil ki, sintezi gözəl bir partlayış verir. Və o da inanmayaraq götürüb çəkmişdi. Dedi ki, Nisə xanım, inan, mənim neçə illik ağrımı elə bil ki, 50% azaltmışdı.